Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Allahın salamı olsun hər kəsə. Mən bugün pankek hazırlayıram. İstədim sizinlə də paylaşım. 5 ədəd yumurta, 2 stəkan şəkər tozu, 3 stəkan süd, yarım stəkan duru yağ, 1 ədəd qabartma və vanil. Yetdiyi qədər də un əlavə edirik. Çox adlı, ləzzətli pankek hazırlanır. Necə deyərlər, ucuz və keyfiyyətli. Ləzzətli bir pankek aldım. İstəyirəm, evinizdə siz də hazırlayasınız, dadına baxasınız. Gördüyünüz kimi, mən yumurtanı qırdıqdan sonra şəkər tozunu da əlavə edirəm. İstəkəni şəkər tozu əlavə etdi. Yaxşıca qarışdırılır. Mikser ola da bilər, olmazsa qaşıqdan da istifadə etmək olar. Yumuşaq xəmir olduğu üçün önəmli deyil mikser. Yenə də mən mikserlə edirəm. Yumurta ilə şəkər tozun ağırlığına qədər çalırıq və o bir ləvazimatları əlavə edəcəyik. Əziz izləyicilərim, kanalıma abunə olub, like edib, bildirişləri açmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. İndi isə duru yağ əlavə edirəm. Yaxşıca çalırıq və hər birim qarışdırırıq. Pankek çox gözəl şirniyyat növüdür. Hər bir şirin yeməklərlə də əlavə etmək olar. Məsələn, şokolad yağı, qatlaşdırmış süd, mürəbbə, bal, kim necə istəyir. Gördüyünüz kimi mən südü də, onu da əlavə etdim. Tam salıram. Dediyim kimi, un yetdiyi qədər, tam qatlaşdırana qədər, özüm tutana qədər eləyirik. Vanili əlavə edirəm. Tam çalırıq, tam qarışması üçün. Artıq qatlaşıb. Gördüyünüz kimi tam hazırlanır. Artıq tavanı qoyuq qazın üzərinə qızır və pankekin xəmirini tavaya əlavə edirəm. İstədiyiniz fiqurda, qablarda istifadə edə bilərsiniz. Yaxşıca pişiririk. Enli tava olarsa 2-3 ədəd pankek yerləşir. Çox
çox yumuşaq, dadlı, ləzzətli alınır. Dəqiqə tam hazır olur. O üzbünüz yaxşıca çeviririk. Tam pişməsi üçün. Siz izləyicilərim, gördüyünüz kimi artıq tam hazırdır, dadlı, ləzzətli. Mən qatılaşdırmış süddən istifadə etmişəm. Siz istədiyiniz bal, mürəbbə, şokolad yağı zövqə görədir, kim necə istəyir, belə edib dadına baxa bilər. Göz haqqınızı halal edin, hər kəsə xoş olsun, kanalıma abunə olun. Like edib bildirişləri açmaq unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. Sağ olun, görüşürüz.